Salam hörmətli kanal izləyiciləri. Bugün sizi Kənd Novxanıda çox təcili satılan bir evlə tanış etmək istəyirəm. Ev 3 sotda yerləşir. Evin qiyməti 43 min manat idi. Bugünlərim qiymət endirildi 33 min manata. Bu ancaq bugünə şamil olunur. Evə daxil olan kimi geniş zal. Solda birinci yataq otağı. İkinci yataq otağı. Bu da üçüncü yataq otağı. Evdə müəyyən görüləsi kosmetik işlərə ehtiyac var. Bu sanitariya uşağı və mətbəx.